biz mütləq şəkildə hərbi əməliyyatlar keçirdim, erməni silahlı birləşmələrini darmadağın etməliyik Qarabağda. Bu növbəti aylarda həyata keçiriləndən sonra və Ermənistan tərəfi, həmçinin separatçılar üzərinə öhdəlik götürdü ki, biz silahlı erməni birləşmələri ləğv edirik. İnanmıram ki, silahlı erməni birləşmələri ləğv edildikdən sonra EKO fəalların etirazına artıq etiraz alınacaq. Dəyərli izləyicilər, Təbriz TV-nin efirindən sizləri salamlayıram. Efirdən mən Şamil sizinləyəm. Qonağım isə Milli Cəbhə Partiyasının sədri müavini politoloq Məhəmməd Əsədullazadədir. Məhəmməd bəy, xoş gördük sizi. Xoş gördük hər birinizi. Təşəkkür edirəm. Məhəmməd bəy, bilirsiniz ki, artıq Azərbaycanın Xankəndi Laçın yolunda təşkil etdiyi aksiya 2 aya yaxınlaşır. Bu məsələ dünya ictimaiyyətinin diqqətində geniş müzakirə olmaqdadır hazırda. Onu da bilirsiniz ki, Avropa Parlamenti məsələ ilə bağlı Azərbaycanın əleyhinə qətnamə qəbul edib. Eyni zamanda bununla əlaqədar ABŞ dövlət katibi Antony Blinken Azərbaycan prezidenti İlham Əliyevə zəng edib. Sizcə bu məsələ necə sonuçlanacaq? Antony Blinkenin zəngindən sonra Azərbaycan aksiyanı dayandıra bilər mi? Ümumiyyətlə, Avropa İttifaqının Ermənistana göndərdiyi mülki missiya hazırda 2 il müddətindədir və bu, əlbəttə ki, Ermənistan Azərbaycan arasında müəyyən dərəcədə prosesləri tormuzlayır. Qaldı isə ABŞ dövlət katibi Antony Blinkenin prezident İlham Əliyevə zəngindən əvvəl Ermənistan baş naziri Nikol Paşinyana zəng etdi və göründüyü kimi 2023-cü ilin ilk günlərindən başlayaraq Amerika Birləşmiş Ştatları təşəbbüsü ələ almağa çalışır. Fikir versək, Brüssel formatı, Moskva formatı demək olar ki, tənəzzül olunur. Amerika Birləşmiş Ştatları prosesdə müəyyən moderatorluğu üzərinə götürür və düşünürəm ki, dövlət katibi Antony Blinkenin məhz prezident İlham Əliyevə zəngi Laçın yolu ilə bağlı, baş verən proseslərlə bağlı mövqeyi və yaxud bu istiqamətdə də danışıqlar aparırlar. O prezident İlham Əliyev də məhz Ermənistana 5 təməl prinsipdən ibarət sülh müqaviləsi təklif etdiyini və bu xüsusda Ermənistanla sülhün əldə olunacağını qeyd etdi. Ümumiyyətlə, bu kimi zəngilər, dövlət katibinin zəngindən sonra mən düşünmürəm ki, Laçın yolunda vəziyyət dəyişə bilər. Azərbaycan tərəfi bu etiraz aksiyaları, xüsusilə EKO fəalların etiraz aksiyaları dayana bilər, yol ümumiyyətlə açıla bilər. Ümumiyyətlə, yol açıldır. İndi ABŞ və digər bəlkə təşkilatlar deyirlər ki, göy orada blokada var, amma yoxdur. Ümumiyyətlə, düşünürəm ki, dövlət katibinin zəngi heç də Laçın yolundan bağlı deyil. Bu, birbaşa Ermənistan-Azərbaycan arasında məhz Tiflisdə baş nazir Nikol Paşinyan və prezident İlham Əliyevin görüşünü təşkil etmək üçün planlaşdırılan bir zəngin təşkilatçısıdır. Bilirsiniz ki, Avropa İttifaqı öz mülki missiyasını Ermənistanla sərhəddə yerləşdirilməsi ilə bağlı qərar verib, artıq 2 il müddətində qalması barədə qərar qəbul edilib. Eyni zamanda mülki missiyanın say tərkibi də artırılıb. Bu, Azərbaycan üçün mənfi tərəfləri varmı? Ümumiyyətlə, bayaq da qeyd etdim ki, Avropa İttifaqı mülki missiyasının məhz Ermənistana mülki missiya göndərməsi təbii ki, birisi formatı çərçivəsində aparılan danışıqları kölgə saldı. Bu, Avropa İttifaqının ikili standartlardan çıxış etməsidir. Sadəcə olaraq, bu mülki missiya Gürcüstanda idi. Neçə ildir, onlar Cənub Asiya və Abxaziyada fəaliyyət göstərirlər. Avropa İttifaqı məhz Ermənistan hakimiyyətinə dəstək və bu ölkədə Rusiya geosiyasi mövqeyini zəiflətmək üçün mülki missiya məhz indiki prosesdən istifadə edərək göndərib. Təbii ki, Azərbaycan bundan narazıdır, çünki bu sülhə xidməti eləmir. Nikol Paşinyan müəyyən qədər dırnaq arası əlini gücləndirə bilər və sülh prosesdən yayındıra bilər. Məsələn, Avropa İttifaqı buna diqqət etməli idi. Çünki mülki missiyaya gəlir 2 il müddətində Ermənistan bunu göyə Azərbaycan təcavüzündən qorumaq kimi
qələmə verirlər. Amma Avropa İttifaqı sadəcə olaraq burada regionu düşünmərək sadəcə olaraq öz geosiyasi maraqları çərçivəsində qeyd etdiyim kimi Rusiya geosiyasi mövqeyini zəiflətmək, Ermənistan hakimiyyətinə dəstək olmaq üçün bu missiyanı həyata keçirtdi. Düşünürəm ki, Azərbaycan tərəfin də müəyyən burada diplomatik proseslərdə müəyyən qədər zəifçilik olur. Gərək biz bu qədər Avropa İttifaqı ilə enerji, nəqliyyat və digər sahələrdə ciddi şəkildə əməkdaşlıq edirik. Avropa Parlamenti Azərbaycan əleyhinə qətnamə qəbul etmişdi. Avropa İttifaqı belə bir misiya göndərməməlidir. Ermənistan çalışırdı ki, bilirsiniz, Praqa görüşündə oktyabrın 6-7-sində onlar 40 gün ərzində Ermənistana mülki misiya göndərmişdi. Biz hesab edirdik ki, mülki Ermənistanda mülki missiya bitişdən sonra artıq göndərilməyəcək. Amma Avropa İttifaqı göndərilir. Təbii ki, burada Fransa'dan müəyyən rolunu qeyd etmək istəyirəm ki, ümumi götürdüklər bu mülki missiya sadəcə olaraq Cənubi Qafqazda sülhə xidmət etməyəcək, prosesləri danana dirənəcək və Ermənistan əleyhinə işləyəcək. Bir məsələ qeyd edirəm ki, Ermənistan rəhbərləri nə strateji, nə də taktiki siyasət ortaya qoya bilmirlər. Onlar artıq Azərbaycan fobiya siyasətləri onların Cənubi Qafqazda bu kimi gərginləşən siyasət ortaya qoymaqla vəziyyəti gərginləşdirməyə xidmətidir və dolayısıyla elə Ermənistan iqtisadi blokadada qalmasına gətirib çıxardı. Azərbaycan tərəfi Brüssel formatına mən düşünürəm ki, artıq önəm verməməlidir. Düzdür, dövlət başçısı Davos'da Charles Michel'in vasitəsiliyini qeyd etdi, bununla bağlı mesaj verdi. Amma biz gördük ki, 27 Avropa ülkəsi məhz mülki misiyanın 2 müddətində Ermənistan göndərilməsinə səsləndi. Bilirsiniz, bu əlbəttə ki, Azərbaycan ziyanıdır və biz burada Ermənistan müəyyən qədər Avropa İttifaqının əlaqələrində müsbət dinamikanı görürük. Yəni, müəyyən dərəcədə bunu demək də lazımdır. Biz burada nəyi səhv etmişik ki, belə bir Avropa İttifaqı qərar aldı. Halbuki belə bir missiya olmamalı. Sülh təşəbbüslər gedməli, sülh müqaviləsi istiqamətində proseslər gedirdi. Bir format formalaşdırılmışdı. Birdən belə bu prosesin ortaya çıxması əlbəttə ki, Cənubi Qafqaz üçün xoşdur. Heç Avropa İttifaqının da geostrateji maraqlarına da xidmət etməyəcək, daha da zəifləyəcək. Qeyd etdiniz ki, Azərbaycan artıq Brüssel formatına önəm verməməlidir. Bu halda Azərbaycan maraqlıdır. Hansı formata üstünlük verməlidir? Çünki Rusiya ilə də əldə olunan razılaşmalar, imzalanan bəyanatlar heç bir nəticə vermir. Bəli. Bilirsiniz, əlbəttə ki, Moskva formatında Soç bəyannaməsi, digər bəyannamələr, müqavilələr imzalanıb. Amma Rusiya bunu manipülyasiya etdi və prosesləri tormozladı. Brüssel formatında da 5 görüş keçirildi, sülh təklifləri oldu. Amma Fransanın burada dəyişdirildiyi mövqeyi, Fransanın Ermənistan dəstəyi bu proses də dayandı. İndi Washington prosesi əl alıb. Birbaşa Amerikan dövlət katibi Antony Blinken bu işdə xüsusi rol alıb. İndi artıq Amerika Birləşmiş Ştatlarının Cənubi Qafqazda xüsusi nümayəndəsi yoxdur. Artıq onun da səlahiyyət müddəti başa çatdı. Amerika Birləşmiş Ştatları artıq xüsusi nümayəndə də göndərilməyə günə və bu proseslə birbaşa dövlət katibi özü məşğul olur və düşünürəm ki, Amerika Birləşmiş Ştatlarının vasitəsində Azərbaycan önəm verir və Vaşinqton da məhz Azərbaycan 5 təməl prinsipini rəhbər tutaraq sülh müqaviləsində maraqlı görünür, bilirsiniz. Artıq Vaşinqtonda pragmatik bir siyasət ortaya qoyurlar və çox yaxşı bilirlər ki, Cənubi Qafqazda sülhün əldə olunmasında birbaşa Azərbaycan əlaqələr daha önəmlidir. Və Vaşinqton Ermənistana ciddi dəstək verirsə, bu yerdə sülh prosesinin pozulması və Rusiyanın maraqlarına xidmət edir. Rusiya nə istəyir? Cənubi Qafqazda sülh olması və düşünürəm ki, Azərbaycan tərəfdə Vaşinqton gündəliyinin davamiyyətində maraqlı görünür və hesab edirəm ki, daha da Azərbaycan Amerika Birləşmiş Ştatlarının işləməlidir. Göründüyü qədər Məhəmməd bəy Paşinyanın son açıqlamaları, bilirsiniz ki, Ermənistan KTMT təlimlərini keçirməkdən imtina etdi, eyni zamanda mülki missiyanın Ermənistanla sərhəddə gəlməsi onu göstərir ki, Ermənistan artıq
qəlbin yanında yer almaqdadır. Necə düşünürsünüz? Ermənistanın qəlbin yanında yer alması prosesin getdikcə Azərbaycanın əleyhinə çevrilməsinə imkan yaradır mı? Əlbəttə ki, Ermənistan Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının son bəyannaməsində imza atılması, Qərbin kəşfiyyat mərkəzlərinin həm Amerika Birləşmiş Ştatları, həm Böyük Britaniya kəşfiyyat şirinin Ermənistana gəlişi, məhz Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının son təlimlərinin Ermənistanda kesilməsinin ləğvi, Avropa İttifaqı Ermənistan arasında müəyyən bir istiləşməyə gətirib çıxarıb. Və Azərbaycan hesab edirdi ki, Azərbaycan tərəfi biz Avropa İttifaqı ilə qaz memorandumu, enerji layihəsində biz yer almaqla və Avropa İttifaqına bu qədər biz enerji dəstəyi verməli, Avropa bizi bir çox məsələlərdə dəstəkləyəcək. Biz müəyyən qədər boşluqlar buraxmışıq. Və bizim Avropa İttifaqı ilə bizim çərçivə sazişimiz bağlanmalıdır. O məsələ də hələ qalıb. Hələ tələ deyilər ki, 90% razılaşdığında bu 10% razılaşdı. Onu da deyilir. Bəli, o çərçivə sazişi də bağlanmalı idi. Göründüyü kimi Ermənistan diplomatiyası müəyyən qədər bizi üstələyib Avropa İttifaqı ilə əlaqələrdə. Və mən deməzdim ki, Azərbaycan dövləti sadəcə olaraq burada arxainlaşdı. Mən deməzdim ki, zəif bir siyasət ortaya qoydu. Xeyr, arxainlaşdı və hesab edirdi ki, qaz müqavilələri Ermənistana dəstəyə müəyyən qədər azaldadır. Amma gördük ki, Ermənistan diplomatiyası bundan istifadə edilərək çevik şəkildə Avropa ölkələrinin, Avropa diplomatlarının sıx işbirliyinə getdi və məhz mülki misiyanın göndərilməsi, Avropa Parlamentinin Azərbaycan əleyhinə qətnamə qəbul olunması, bu müəyyən qədər Avropa İttifaqı ilə Azərbaycan arasında proseslərdə soyuq münasibətlərin artıq formalaşdırılmasına gətirib çıxarıb. Və biz artıq, biz hətta Milli Cəbhə Partiyası olaraq, biz hesab edirik ki, Avropa İttifaqına daha da çevik işləmək lazımdır. Bizim diplomatlarımız çevik işləmək lazımdır. Yəni, prosesi indiki vəziyyətdə və bundan daha da böhranlı vəziyyətə gətirib çıxarmaq lazım deyil. Diplomatiyamızın dediyiniz kimi zəif duruma düşməsinin kökündə nə dayanır? Mən qeyd etdim ki, burada mən diplomatiyamızın zəif duruma düşməsini demirəm, sadəcə burada arxainlaşma gedib. Diplomatiyamız çevik idi ki, BMT-nin Təhlükəsizlik Şurasında məhz Azərbaycan əleyhinə qətnamə qəbul olunmadı. 30 il ərzində biz Avropa İttifaqının təşkilatları çərçivəsində Azərbaycan ərazi bütövlüyünə bağlı lehinə qəbul edilən qətnamələr var idi. Avropa İttifaqı məhz müharibə vaxtı, ikinci dalğa müharibəsində neytral oldu. Və Azərbaycana qarşı ciddi şəkildə hərəkətə keçə bilərdilər. Bu, əlbəttə ki, Azərbaycan diplomatiyasının uğuru idi. Amma indi isə qeyd etdiyim kimi, Rusiya-Ukrayna müharibəsi fonunda Avropanın Rusiya enerjisindən, qazından imtina etməsi, Azərbaycana Avropa İttifaqının bir misal bundan əvvəl rəsmlərinin səfərləri və Avropa İttifaqının Cənubi Qafqaz Mərkəzi Asiya asılı siyasətinə Azərbaycan diplomatiyası arxain oldu və hesab edirdi ki, Avropa İttifaqı artıq bizi bütün məsələlərdə dəstək edəcək. Amma Avropa İttifaqı göründüyü kimi Ermənistan da əldən buraxmadı. Bu sadəcə bizim diplomatiyamız daha da zəifləyib və arxainlaşdı və daha da çevik olmalıdır bu məsələdə. Azərbaycan Xarici İşlər Nazirliyi Avropa Parlamentindən bizim deputat qrupumuz bu məsələdə çevik olmalıdır. Bilirsiniz, vəziyyət elə gətirib çıxarıb, artıq Böyük Britaniyada da bizə qınadılar olur. Və Avropa İttifaqına bu qınarın çox olmasını gördükcə düşünmək olarmı ki, aksiyanın müddətini uzatmaq bizim əleyhimizə işləyir? Mən düşünürəm ki, aksiyanın müddətini uzatmaq bizim əleyhimizə işləsə də bu bizim milli maraqlarımıza uyğundur. Bundan qəti şəkildə imtina etmək olmaz. Çünki biz aksiyanı dayandırsaq, ekofəalların etiraz aksiyasını dayandırsaq, bizim tələblərimiz yerinə yetirilmir və daha da erməni tərəfi agresivləşəcək
həmin yoldan Qarabağa silah sursatı daşıması həyata keçirilir. Aksiya nə zamana kimi davam edə bilər? Mən düşünürəm ki, aksiya mütləq şəkildə Laçın dənizində Azərbaycan mini gömrük postu və nəzarət buraxılış məntəqəsi qurulduğundan sonra dayanmalıdır. Ona kimi bizim aksiyamız müddətli şəkildə davam etməlidir. O dediyiniz gömrük postunu qoymağa nə mən olur ki, biz o postu qoya bilmirik? Və əlbəttə ki, biz burada Rusiya ilə müəyyən qədər razılaşma əldə etməliyik. Çünki 10 noyabr birgə bəyannaməsindən uyğun olaraq orada nəzarət, buraxılış rejimi, orada nəzarət Rusiya sülh məramlarının məsuliyyət zonasındadır. Və düşünürəm ki, biz məhz Rusiya sülh məramlarının buradan çıxarılmasını gözləyirik. Onlar çıxarılandan sonra artıq 2 ilə yaxın bir vaxt qalır, 2 ildən artıq bir müddət. Ondan sonra biz mütləq şəkildə nəzarət buraxılış məntəqəsini oraya qoymalı. Yaxşı, 2 ilə yaxın bizim orada nümayişlərimiz davam edəcək ki, bu sual ola bilər. Mən düşünürəm ki, məhz növbəti aylarda biz çalışmalıyıq ki, oradakı sahil mənim birləşmələrinə qarşı gücdən istifadə edək. Bizim istəyimiz nədir, bilirsiniz, silah-sursat daşınır Qarabağa və onlar da bizim təhlükəsizliyimiz, suverenliyimiz təhdid edir və ümumilikdə separatizmin daha da alovlanır. Ruben Vardanyan göndərilib, onun son açıqlamaları Azərbaycan tabundur. Ona görə də biz mütləq şəkildə hərbi əməliyyatlar keçirdim, erməni silahlı birləşmələrini damadağın etməliyik Qarabağda. Bu növbəti aylarda həyata keçiriləndən sonra və Ermənistan tərəfi həmçin separatçılar üzərinə ötəlik götürür ki, biz silahlı erməni birləşmələri ləğv edirik. İnanırım ki, silahlı erməni birləşmələri ləğv edildikdən sonra ekofəalların etirazına artıq etkəz alınacaq. Yer gəlmişkən, Vardanyanın adını çəkdiniz. Bilirsiniz ki, Ruben Vardanyan bu günlərdə BBC televiziyasına müsahibə verib və bu müsahibədə də Azərbaycanın əleyhinə də arqumentlər səsləndirib. Vardanyanın bu müsahibəsində açıqladığı fikirlər sizdə necə təəssürat oyatdı? O qeyd etdi ki, biz ölkəmizdən çıxmayacaq. Qarabağ bir ayrı ölkə kimi qeyd edir. Orada 120 min əhalinin yaşadığını, özlərinin muxtariyyət hüquqların olduğunu, milli müqəddəratının həll edilməsi məsələsinin gərəkliliyini qeyd edirdi. Bilirsiniz, Ruben Vardanyan Rusiya tərəfindən Qarabağa göndərilir və onun da əsas missiyası məhz bu kimi açıqlamalar vermək, Azərbaycanla daha da qopmaları həyata keçirməkdir. Amma ona kimi Azərbaycan oradakı yerli erməni icması ilə əlaqələr qurmuşdu, müəyyən danışıqlar gedirdi, pozitiv gəlişmələr var idi. Rusiya bunu qarşısını almaq üçün Ruben Vardanyanı göndərdi və bütün əlaqələr demək olar ki, kəsilib. Və artıq Ruben Vardanyan bu kimi açıqlamalar verir. Ümumiyyətlə, 120 min, məhz 30 ildə 120 min erməni nə artdı, nə azaldı. Elə 30 ildə mən işləyirəm ki, 120 min erməni var. Elə bu deyilən bir daha sübut olunur ki, bu rəqəm sadəcə olaraq yalan üzərində qurulub. Sadəcə olaraq Qarabağda 25 min civarında erməni qalıb. İkinci, Ruben Vardanyan sadəcə olaraq onun mütləq şəkildə Azərbaycan tərəfi tələb qoyub onu çıxarılması, Azərbaycan tərəfidir. Və onun bu kimi düşmənçiliyi, ay ölkəsi ümumiyyətlə artıq Qarabağ iqtisadi zonasıdır və orada Ruben Vardanyan hərəkətli sırf separatçılıqdır. Və bu da Rusiya-Azərbaycan arasında Moskva bəyannaməsinə ziddir. Çünki 2022-ci il fevral ayı 22-sində Rusiya-Azərbaycan arasında Moskva bəyannaməsi imzalanıb. Orada Rusiya üzərinə öhdəlik götürüb ki, Azərbaycan ilə separatizmi təşviq etməyəcək. Amma Ruben Vardanyanı Moskva göndərib, Qarabağa və Azərbaycan ilə separatizmlə məşğuldur və Rusiya sülməramları məsuliyyət zonasındadır. Və hesab edirəm ki, Azərbaycan tərəfi konkret olaraq Ruben Vardanyanın çıxarılmasını təmin edəcək. Çünki Ruben Vardanyan nə qədər Qarabağda qalıb, proses dövranlı şəkildə davam edəcək ki, ermənilərin əleyhinə işləyəcək. Azərbaycan tərəfi əgər geri addım atarsa, əlbəttə ki, bu bizim əleyhimiz olacaq. Hesab edirəm ki, Azərbaycan tərəfi hərbi artıq təzyiqlər atmalıdır. Bunun artıq hərbi diplomatik danışıqlar mümkün deyil. Ümumiyyətlə, Rusiya ilə
Qarabağla bağlı diplomatik danışıqlar mümkündür. Oradakı Ruben Vardanyanla Ermənistanla diplomatik danışıqlar mümkün deyil. Yalnız və yalnız güc yoluyla. Bilirsiniz, regionun coğrafiyası, regionun etnik quruluşu, regionda gələn geosiyasi proseslər bunu tələb edir. Yalnız və yalnız Azərbaycan tərəfi güc yoluyla Ruben Vardanyanı zərərsizləşdirə bilər. Orada sıralı erməni birləşməni zərərsizləşdirə bilər və gedişatı öz lehinə dəyişə bilər. Yalnız bunun alternativi diplomatik yol, bunun alternativi yolu yoxdur. Orada hər hansı bir danışıqlar qeyd-etmədiyi də yoxdur. Məhəmməd bəy, Ruben Vardanyan müsahibəsində Azərbaycanın əleyhinə olan qeyd etdiyim kimi argumentlər səsləndirdi. O qeyd etdi ki, Azərbaycanda 44 ildir hakimiyyətdə bir ailədir. 104 il ərzində Azərbaycan Sovet Respublikası yaranandan bəri, həm eyni zamanda müstəqil olduğu dövrdən bəri. Eyni zamanda onu da qeyd etdi ki, Ermənistanda demokratik şəkildə 4 dəfə prezident seçilib. Yəni biz Azərbaycanlılarla bir yerdə bu rejimin nəzarətində yaşaya bilmək söylədi. Bu cür argumentlər dünya ictimaiyyətini çaşdırmağa nə dərəcədə Ruben Vardanyana kömək edə bilər? Ruben Vardanyan sadəcə absurd açıqlamalar verir. Ermənistan cəmiyyəti antidemokratik, cinayətkar bir cəmiyyətdir. Ermənistan hakimiyyətində olan qüvvələr heç də Ermənistan xalqının maraqlarına xidmət etmir. Ruben Vardanyan da məhz terrorçudur. Rusiya tərəfinə göndərilən bir maxinistdir və prosesləri qızışdırmağa xidmət edir. Onun Azərbaycan haqqında dedikləri tipik erməni fikridir və hər hansı bir reallığa söykənmir. Azərbaycan dövləti güclü dövlətdir. Azərbaycan dövləti inkişaf edir. Azərbaycan dövlətinin beynəlxalq dünya ilə qərblə də sırf siyasi, iqtisadi əlaqələri mövcuddur və qərbdə legitim Azərbaycan hakimiyyəti ilə ciddi əlaqələrə malikdir. Sadəcə olaraq qərbdə onun indi böyük Britaniyanın BBC verdiyi kanala verdiyi müsahibə sadəcə olaraq Erməni lobbisinin sifarişini həyata keçirilir. Biz Ruben Vardanyanın təbii ki Azərbaycanın lehinə hər hansı bir ifadə gözləyə bilmərik. Yəni bu kimi yalan və həqiqətdə olmayan sözlər Azərbaycan nədənsə ittiham etmək əlbəttə ki bu onların əsas işindən ibarətdir. Biraz öncə qeyd etdiniz ki, biz erməni silahlarını ərazidən, Qarabağdan çıxartmalıyıq. Bunun üçün antiterror əməliyyatlarına ehtiyac var. Hazırda Azərbaycan bu addımları atacaq mı? Bilirsiniz ki, onu da qeyd edim, may ayının 14-də Türkiyədə prezident eyni zamanda parlament seçkisi keçiriləcək. Bu da region üçün çox ciddi əhəmiyyətli bir gələcək dəyişikliklər ola bilər. Bu baxımdan Azərbaycan may ayının 14-ünə qədər bu antiterror əməliyyatını keçirəcək, yoxsa necə? Çünki bəzi analitiklər qeyd edirlər ki, Türkiyədə prezident dəyişərsə də bu Azərbaycanın əleyhinə ola bilər. Əlbəttə ki, bilirsiniz, Türkiyə Azərbaycan təbii və qardaş ölkədir. Türkiyə həmişə tarixçili məsələlərdə Azərbaycanın yanında olub. Hansı hökumətin orada iqtidarda olmasına asılı, kimlərin iqtidarda olmasına asılı olmayacaq. 1918-ci ildə bilirsiniz ki, Osmanlı İmperiyası idi, amma onlar Azərbaycana kömək elə gəldilər, Azərbaycanın soyqırımdan qurtardılar və Azərbaycan Xalq Cümhuriyyəti elan edilməsində əvvəlsiz xidmət etdilər. Məhz Naxçıvanın o vaxtı 1920-ci ildə Ermənistan verilməsi qarşısı almasında məhz Osmanlı Türkiyəsinin böyük rolu. Hələ Sovet hökuməti illərində 60-50-ci illərdə, 60-60-cı illərdə Türkiyənin o vaxtki prezidentləri Azərbaycana xüsusi mövqeləri olub, hətta SSR Azərbaycana səfərlər ediblər. Birinci Qarabağ müharibəsində obyektiv, subyektiv məsələlərə görə Türkiyə bizə ciddi şəkildə hərbi dəstək verə bilmədi, amma Ermənistanla sərhəddə bağlıdır, hələ də o sərhədlər bağlıdır. Və qeyd etdiyim kimi, kimlərin hakimiyyət olmasına baxmayaraq, Türk-Azərbaycan qardaşlığı var və bundan sonra da davam edəcək. Sadəcə sonra Cənab Erdoğan hakimiyyətə gəldikdən sonra Türkiyə, Amerika Birləşmiş Ştatlarının forpostundan çıxdı.
Türkiyə hökuməti dövləti müstəqil xarici siyasət yeritməyə başladı. Türkiyə iqtisad cəhətdə inkişaf elədi və bu da cənab Erdoğanın şəxsiyyətinə bağlı bir məsələ idi. Onun yaratdığı bir partiyanın uğuru idi. Bugün Türkiyə modeli dünya üçün bir uğurdur, bir nümunədir. Və indi Türkiyə həqiqətən də güclü, təkcə regionda nizami beynəlxalq gücə çevrilən bir ölkədir. Əgər cənab Erdoğan əlbəttə ki, hakimiyyətdə olması Azərbaycan üçün daha da önəmlidir. Və təbii ki, bu mənim fikrimdir və hesab edirəm ki, cənab Erdoğan hakimiyyət bundan sonra da hakimiyyətdə olması bizim daha da maraqlarımıza uyğundur. Amma ya Kılıçdaroğlu, ya İmamoğlu, ya Meral Akşener hakimiyyətdə gələrsə, mən hesab edirəm ki, Türkiyə-Azərbaycan qardaşlığı olduğu kimi də davam edəcək, yenə də Azərbaycana siyasi hərbi dəstək verəcəklər. Qaldı isə may ayında kimi 14-də Türkiyədə prezident seçkilərdir. Azərbaycanın ona kimi Qarabağda hərbi əməliyyatlar keçirməsini gəlmişdiysə, bu Türkiyə seçkilərindən bağlı məsələ deyil. Düzdür, müəyyən siyasi proseslər var, orada bizim də maraqlarımız var. Amma dediğim gibi yaz ayları gelir, silahlı ermeni birleşmeleri mütləq şəkildə oradan zərərsizləşdirilməlidir. Düşünürəm ki, düzdür, İmamoğlu ya Kılıçdaroğlu hansısa birisi hakimiyyətə gəlsə, ola bilər ki, cənab Erdoğanın daha da Azərbaycanla əlaqələr önəm verirlər. Yəni, bu məsələni biraz prognozlaşdırmaq çətindir. Bundan da daha yaxşı ola bilər Türkiyəsi. Düzdür, bundan yüksək səviyyədə indiki durumda, amma bəlkə bundan da daha vəziyyət yaxşı ola bilər. Ona görə də düşünürəm ki, biz Türkiyədə kimsə hakimiyyətinə gəlməsi, bu Türkiyə-Azərbaycan əlaqələri mənfi təsir edəcək prizmasına biz baxmamalıyıq. Düzdür, beynəlxalq aktyorlar, Azərbaycan sevməyən qüvvələr, Ermənistanda da müəyyən dairələr, İranda da hesab edirlər ki, Erdoğan hakimiyyətdən geçsə, kimsə gəlsə Azərbaycanla bu əlaqələri önəm verməyəcək. Amma Türkiyə-Azərbaycan arasında imzalanan müqavilələr var, Şuşa bəyannaməsi və digər müqavilələr. Hə, orası da var ki, əgər Erdoğandan sonra kimsə gəlsə, yenidən Türkiyəni aparıb Vaşinqtonun istəyinə uyğun siyasət ortaya qoyacaqsa, əlbəttə ki, bu ilə Türkiyənin Türk maraqlarına xidmət edir. Çünki indiki geosiyasi reallıqlar Türkiyənin Vaşinqtonla məsafə saxlamasını diktəyidir. Əgər Kılıçdaroğlu, İmamoğlu, Mansur Yavaş gedib 90-cı illərdəki kimi Vaşinqtonun prorektorluğunu qəbul edəcəksə, bu Türkiyə xəyanət olacaq. Əlbəttə ki, bu Azərbaycana da ziyandı, təkcə Türkiyə xalqına, Türkiyə dövlətinə deyil. Və mən hesab edirəm ki, bəli, CHP hakimiyyətə gələrsə, xalqın əleyhinə olaraq, bilirsiniz, referendumdan Türkiyə dövləti prezidentlik yürüsünə keçib və yerində referendum keçib parlament partiyasına qayıtma bir xalqın iradəsinə zidd deməkdir. CHP hakimiyyətə gələrsə, mən hesab edirəm ki, burada Amerikanın təlimatı onlar hərəkət edə bilərlər. Dediyim kimi, Türkiyə siyasətinə, Türkiyə dövlətinə əleyhinə gələn bir prosesdir və Türk xalqı burada qərar verməlidir və mən düşünürəm ki, Türk xalqı bu seçkilərdə də cənab Erdoğanın növbəti mərhələdə hakimiyyəti saxlayacaq. Çox sağ olun, Məhəmməd bəy, təşəkkür edirəm.